Abi abi. Salam Cavan, bir daha salam. Aleyküm. Buyur abi, buyur. Cavan, valla ben danıştım. Yaygın belki bilmirəm, bilirsiniz bilmir. Mənim bu vəkil, mənim həm də qohumumdur, yoldaşımın həmisi oğludur. Aha. Ha, yani indi ona da məsləhət eləyir, onun da atası polis akademiyasında polkovnikdir. Yani nə deyirlər indi? Necə? Başa düşdüm də, başa düşdüm. İşin görməyisi, getsin görsün danış, özürlə. Bildim, ha, ona görə yani mən nə deyim? Bu arkadaş, razılaşmırlar da, elə bil ki mən istəyərəm, necə deyim? Mən vallahi mənim vəziyyətimi siz görsəz can polkovnik. Elə bir vəziyyətdəyəm ki, quramam. Mən sənə bəzi düzgün başa düşürəm. Mən sənə təhsil eləmirəm. Mən düzgün başa düşürəm. Xahiş edirəm. Mən sizə yaxşı və düzgün yol dedim. Razılaş bir getsin və görə indi kim udacaq. Mən səhət görmürdüm mən o yola getməyizdir. Daha indi gedirsiniz qardaş, özür bilərsiniz. Seçim olmur. Heç kimi heç nəyə, heç kimi məzul edə bilməz. Başa düşürəm, yox, o heç. O kim... Qovumun da olsa xətiva dəyməsin, amma o ağıllı bir vəkil deyil. Ağıllı vəkil o yola getməz. Yaxşı o getsin. İndi o yola getməz deyəndə mən qiyas rayonunda da danışdım. Mən ona təklif edirəm ki, qulaq asın. Mən ona təklif edirəm ki, bax, ağıllar məntiq var. Misala qarşı getmək, misal pensiyada olan hərbisidir. Misaldan qurtarmışım. Sən istəyirsən, gedə bilərsən. Amma hal-hazırda o məhkəmədə gedən adam var. Müdafiə Nazirliyi rəhbərlik səviyyəsində müdafiə olunan adamlardır. Onlar bizim əmrimizi yerinə yetirdilər. Bizim əmrimizdən bu işi görüblər. Başa düşürəm. Onlara qarşı getmək, bizə qarşı getmək deməkdir. Onlar bizim əmrimizi yerinə yetirdilər. Bizim əmrimizdən bu işi görüblər. Başa düşürəm. Onlara qarşı getmək, bizə qarşı getmək deməkdir. O vəkil düzgün yol tutur. Bu indi getsin də qarış, mən nə deyirəm. Can Polkov, yaxşı da getməsin. Biz belə deyim də, mən belə bir ki, üzr istəyirəm, mənim yerimdə sizdə. Mən deyirəm ki, o sənin xilası üçün, sənin xilası üçün o yoldan bir şey əldə edə bilməyəcək. Bu biri yoldan. Bu biri yoldan nə əldə eləyəcəm mən? Arkadaş, deyirəm sən ki, misalın hökmünü alsın, getsin versin mülkü bir məhkəmədə iddia qaldırsın ki, sənin çıxmağın bu yoldan olmayıb, bu uçuzluq, haqsızlıqla olub, başa düşdün mü? Bəli. Məhkəmədə iş olsun, biz də bərpa eləyək, qətirə qoyaq. Mən bu ən sivil və düzgün yol deyirəm. Hə, o istəyirsə başqa yolla nail olmağa. Getsin ev, Fuad 15 il yox, ömürlü iş alsa, sən qayıtmağa şans yaratmır. Sən vəkilin ümumi, belə deyək də, qardaş, başqa yönündə, sahib axarına yox, ziddinə üzməyə çalışır, üzənməzsən axarır. Mən başa düşdüm, cavab aldım. Mən indi... sənə düzgün yol başa salım. Yaxşı, bu getməsin, belə deyək. Bu getməsin. Mənim siz dediyiniz yolla işə qayıtma şansım neçə faizdir? Qardaş, vəkilin işindən asılıb da. Mən deyirəm ki, mənim tərəfdən nə lazım, mən eləyəcəm. Vəkil dediyim kimi, bu bir iş qutarandan sonra vüsalın işi. Getsin, bunun yolu bu, bunun başqa bir yolu yoxdur. Bəli. Orada o məhkəmədə gedən o Fuad Kilin prosesi ilə bağlı Fuad Kil bəraət də alsa, ömürlük iş alsa, 15 ildə iş alsa, sənin geriyə qayıtmağa bir əsas vermir. Bunu başa düş. O bir əsas vermir. Mən sənə bunu hüquqi dildən deyirəm. Sən başa düşmürsən. Vəkilə mənə zəng edəsiz, mən sənin vəkilini başa salım ki, sən hansı yolla gedirsən, tupo, sən hərbidən xəbərin yoxdur. Mülkü vəkilsən. Mən ona başa salım ki, sən vaqifə kömək eləmək istəsə, bu yolu tut. Tutmaq istəmir, getsin də, sonra sənin qabağında başa aşağı qalanda ki, vaqif bacarmadım, onda sən ona sağ olun deyərsən. Deyərsən, çox sağ ol. Baba Əhməyə baxdı demişdi, sən mənə qulaq asmadın. Qiyas müəllim də dedi ki, mənlə bayaq danışdı, dedi bir dənə denən, bir görüş əməlli söhbət eləyin, yəni nəsə köməkliyi dəyəcəksə... Bax, bu sabah durayım, problem çıxartmaq istəyir mənə. Bax, bu sabah durayım, problem çıxartmaq istəyir mənə. Bax, bu sabah durayım, problem çıxartmaq istəyir mənə. Kim? Sənin vəkilin. Bax, mən də onu deyirəm ki, cənab Balqon, yəni, mənə köməkliyiniz... Bakıda, İsmail Daharda yaşayır. Kim? Vəkil? Bakıda, Bakıda. Bakıya gedirəm də mən izlasam. Nömrəmi ver, görüşsün də mənim Bakıda. Mən ona izah edeyim hər şeyi. Ha, yox. Qəsət başa salım. Mən nömrəmi ver, demək ki, bax, mən izlada çıxıram. Axşam Bakıda olacam. Başa düşdüm. Bu səhər gündüz vaxtı izlasda olacam, yəni axşamı boşam da, 5-dən 6-dan sonra. Yəni sabah da şəhərdəsində, ha? Bəli, mən bürüsüyündə 2 gün Bakıdayam. Başa düşdüm, oldu. İndi mən deyərəm, danışmışsın. Sağ ol.